Baxın, hörmətli izləyicilər, kimdə varsa alıram. Bunlar hamısı Sovet dövrü, nənə babalarımızdan qalma və Nikolay dövrü gümüş orden medallardır və gümüş pullardır. Yəni kimin evində qədimi nənə babalarımızdan qalma Sovet dövrü və burada gördüyünüz Sovet dövrü, Nikolay dövrü orden medallar və pullar kimdə varsa alıram. Yəni bu orden medalların vəziyyətinin mənim üçün fərqi yoxdur. Yəni qırığı da olsa, sınığı da olsa, emalı tökülmüş vəziyyətdə də olsa, pis vəziyyətdə də olsa alıram. Super ideal vəziyyətdə də olsa alıram. Həmçinin Nikolay dövrü və Sovet dövrü nənə babalarımızdan qalma və burada gördüyünüz pullardan kimdə varsa alıram. Rubullardır, poltinniklərdir, 50 qəpiklərdir Nikolay dövrü 1921-dən 27-ci ilə qədər olan poltinniklər və Nikolay dövrü 1800-cü illərdən 1921-27-yə qədər olan Aleksandr Nikolay dövrü pullar kimdə varsa və Sovet dövrü orden medallar kimdə varsa alıram. Yəni dediyim kimi, yəni kimdə varsa, yəni mən bu medal, orden medalları və pulları göstərirəm. Bu o demək deyil, mən ancaq bunlardan alıram. Bunlardan da alıram, bunlardan bahalılarını da alıram, bunlardan ucuzlarını da alıram. Kimdə varsa əşyaların şəkillərini bizim WhatsApp nömrəsindən 070 579 97 77 nömrəli WhatsApp nömrəsinə əşyaların şəkillərini göndərə bilərsiniz.